Salam. Redaktör yerindedir. Он занят. Посидите немножко, пожалуйста. Gulamov yoldaş necə? Gəlib? Redaktör dünən dedi, gəlim onunla tanış olun. Не тише. Вы что, не знаете по-русски? Bilirəm. İngiliscə də pis bilmirəm. Fransızca da, hətta farsça da bilirəm. Что вы говорите? Bəli. Неужели? Я по-французскому 4 раза экзамен сдавала. Ну да пятерка не дотянула. Çox təəssüf. Çox təəssüf. Bağışlayın, neçə yaşındasınız? 23. Lermontov da bu yaşda Azərbaycanca öyrənməyə başlayıb. Kto? Mikhail Yuryevich Lermontov. İnteresno, ne? Eto pravda. Vy ne shtite? Yox, həqiqi sözümdür. Lermontov deyib ki, Azərbaycan dili şərqin fransız dilidir. Bu dilin əlindən tut, bütün şərqi və Asiyanı qədəm qədəm kəs. Bağışlayın, sizin adınız nədir? Ne znaite? Nara. Əsl adınızı deyirəm. Nara, Nərgiz. Qəşəyatdır. Bilirsiniz o çiçəyi arda bitir. Da, bu bakiyizdir, prikarotik. Heç qoxulayıbsınız? Konyaşna. Слушай, вы анкете еще много вопросов? Yox, Nərgiz, bircə məsləhətim var. Ana dilimizdə danışın. Buraxı Azərbaycan qədər. Ay, dobrý den, Veli Gulamovic. Dobrý, dobrý. Şahin, tanış olun, sizin şöbənin müdürü. Veli Gulamovic. Da. Şahin, vaş novi satrudnik. Poznakomtes, pozhalosta. Tanış olmasam da olar. Özləri doğub, özləri də bəliyirlər. Salam aleyküm. Vay vay Aksak Bey, hoş gelmişsin, hoş gelmişsin. Hemşe işte gücde. Sağ ol. Buyur eyleş. Gel otur görün. Ne görün? İstirahatin nece keçti? Ha nece keçti? Zehrimara döndürdünüz de. Ne olup ki? Daha ne olacak? Ne olacak da? Ayağımı çöle koyan kimi bıçağı saplamışsın küreğime. Məndən icazəsiz mənim şöbəmə adam niyə götürürsən, hə? Hə, birinci dəvət eləyib. Universitetin rektoru ilə şəxsən danışıb. Mən nə edə bilərdim? Hə, mənə kələk gəlmə. Yadımdan çıxmasın ki, mənə də Veli Qulamoviç deyərlər, ha. 40 ildir burada külün vururam. Səni kimi də 11 redaktor yola salmışam. Niyə hisslənirsən, axsaqqal? Sən özün bilirsən ki, mən səni sevən adam. Hə, çox sevsəydin. Mənim yerimə adam hazırlamazdı. Vallah elə deyil. Bax, ha. Şahin sən deyən oğlanlardan deyil. Onu bilirsən nə maraqlandırır. Nə maraqlandırır? Anca yaradıcılıq. Yaxşı yadıma düşdü. Mərkəzi qəzetdəki məqaləni özün tərif edirdin ki. Katib də istəyir ki, bizim qəzetdə belə bir müxbir işləsin. Ha. Sən Allah, gəl buraya. Gəl, gəl, əyləş. Əyləş görüm. Bir də nə bilirsən? Bəlkə onu sənin yerimə yox. Bəlkə mənim yerimə hazırlayırlar. Əvvəl mənim yerimə. Sonra da sənin yerinə. Yaxşı. Xəbərin var? Onu zavoda kim göndərir, hə? Katib. Hə. Mən də heç nə edə bilmədim. Oradan nəsə yazmışdı, bax. Hə, bilirəm, bilirəm. Gedib fəhlələrlə görüşüb. Ağzına gələni yazıb, başından böyük qələtlər eləyib. Necə? Hə. Dünənki uşaq? Şahini çağırın yanıma. Bu saat həll eləyərək. Malkiş. Gəlmək olar. Buyur. Saat zavodu barədə yazın hazırdır mı? Bəli, hazırdır. Verərsən bizim şöbə müdürü, Vəli Qulamovic oxuyar. Oldu, baş. Sonra mənim yanıma gələrsin. Oldu. Gedə bilərsin. Sağ ol. Abala! Abala! Deyən görüm. Bəriyə. Bəriyə görüyə. Buyurun. Bax, bizim şöbədə veduş şöbədir, ya, yadından çıxarma. Başa düşdün də? Başa düşdüm. Sənin birinci və axırıncı xəzəyinin də mənəm, bildin? Oldu. İndi düş qabağıma gəli. Buyurun siz. Onda gəl dalımca.
Az bayaqdan səni axtarıram. Nə olub axı? Necə nə olub? Xəbəri var? Gecə növbətçi idim. Hay yatonla, hay yatonla. Arvad xeylağın yollayırlar ki, get gecələ hərif qov. İşimizdir, peşəmizdir də, neyniyək? Az xəbərin yoxdur, get təzə xəbərdə. Yenə nə olub, ay sorğusuz məlumat birisi. Nə olub, e? Sluşu. Veri qulağın bu içi əvəz elədiyimə görə deyirəm, e, padılmış, miyocunlada. Az o təzə ədəb işçi. Hə. Dünən bir məqalə yazdı təranəyə deyil. Bir məqalə yazdırdı təranəyə, gəl görəsə. Nə olsun axı? Az saat zavodu haqqında ye. Adına da bir təhər deyirlər onu, o feliton. Ay günay. Ağız, yaman xatalı adamdır ya o təzə ədəb işçi. İstedada hələ də xata sayanlar var. Onun xatasını sən də görəcəksən. Gələ iləş, gələ iləş. Oxuyanda görəcəksən Günay, oxuyanda görəcəksən. Oxumuşam, oxumuşam, bilirəm. Gə otur yaz. Uy! Xoş gəlmişsiniz, Veli Qulamıç, xoş gəlmişsiniz. Rəhsiniz, həmişə işdə olasınız, Veli Qulamıç. Spasiba, spasiba. Yəqin tanışsınız, ha? Aray xanım bizim ilk çitatilimizdir. Özü də vış maşiniskadır. Şükür sənə ilahi. Bizim də adımız birinci çəkildi. Mənə bax, təzədə bir işçi. Maşinisk olanda nə olar? Bax, Günay yazmasa, qəzet çıxar. Mən yazmasam, yox. La belə redaktor işə gəlməsin. O mənə topçin Veli Qulu yalandan xəstələsin. Əstidə, xvat iddə. Zəşim kritik Veli Qulu amir. Подумаеш, мне очень надо, там я геттим. Ха, вот тебе на. Айрэш, Юрма. Сау. Бах, бу столы сэне тапширам. Эскер өз силахын тэмиз сахладығы кими, гэрэй сэн дэ бабу столы тэмиз сахлыясан. Билдин дэ? Дэмэли бэлэ, столын үстінде артист мартист чекили олмасын. Hocam, hoşum gelmir ha böyle şeylerden. Çekirsen? Herden bir. Vatı ben ha. Olmaz. Katiyen olmaz. Benim şöbemde sigaret çekmek katı kadarlandı. Bildin? Bildim. Vurursa ha? Bak şimdi belki işten danışaq. Benim özüm zamba ilk yazım... Bak, bak şimdi size. Buyur, buyur. İlk yazım budur. Günay xanım oxuyur. Siz də xahiş edirəm, baxın. Yo, balam. Gərək bu cavanların işinə hələ çox məşğul olasın. Vəy, əbə Günayın qolan, hə? Hə? Yəqin imza atmağı unutub. Yo, yo, unutmamışam. Məqalə yaxşıdır. Rubrikası da düz tapılıdır. Satirik qələmlə. Amma valla bilmirəm, bizim... Redaksiyada gedərmi bu yazı? Qoy yoldaş qulamı buxusun, əgər hə deyərsə əlbəttə yazın. Bəs sizin öz fikriniz, münasibətiniz? Bala, bizim qəzətdə yalnız bir fikir olmalıdır. Başa düşdün, o da partiyanın fikri. Bura partiya qəzətidir. Sənin, Günayın, hətta mənim fikrim heç kimə lazım deyil. Partiya qəzətidir, cavan olmalı. Partiya qəzəti. Partiyanın fikri? Bəli. Amma bilirsinizmi, bu müdrik fikri xalqa çatdırmağın min yolu, min üsulu var. Nə bilim, valla. Bilmirəm, bizdə o məqala gedərmi? Bir də redaktor var, şöbə müdürü var. Da, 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 mənə ver, oxuyarıq, proverka edərik, baxarıq. Günay xanım düz deyil. O nəs yedinə rukavodçısı var. Başa üçün də? Ay, ay! Vay! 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 Məmiş! Həmişə işlə, yüzlə... Sağ ol, ay Məmiş! Maşallah, maşallah! Görürəm, məzuniyyət düşürmələrimi! Düşürmələrimi! Nə oldu? Qubamı? Yenə! Oğul, tabi nə vaxt verirsən mənə? Vallah, bir də görərsən yuxardan, bir arası gözə gəldi ələşdi. Elə. Sonra nə eləyə desən, hə? Sonra da deyələ, yuxarıda göndərirlər məhsələ. Ay Məmiş, ay Məmiş. Keç görür, keç, keç, keç ora. Sən də elə səssiz, səmirsiz keç oturdu, ay Məmiş. Keçərdim, ey Günay xanım, keçərdim. Bir də bu redaktordan təkin elə.
Abala, Məmiş yoldaşı tanıyırsan da, xeyr. Tanış ol onda. Görməmiş deseydim lap yaxşı olardı. Çox şadım. Gələcək redaktor müavinidir ya. Sumbat Sadənin yerində. Yox, ay bala. Sumbat Sadə yox bir. Sumbat Sadə mənim yerimə keçmişdi. Mən tək başına bax bu qəzeti yaradanda, Sumbat Sadə hələ boynunda bir dənə pionir qalistoku ilə küçələrdə kas qovur. Düz, düz. Sumbat Sadə. Keçmiş redaktor, yox. Yox canım, onda baş hardaydı redaktor olsun. Keçmiş redaktorun dostuydu, indikinin qohumu. Başa düşdü. Əvvəlki dəşəsi onun korrektorluq idi, sonra şəkil çəkən oldu, nə bilim nə oldu. Sonra da katiblə oldu kontur. Əlin ağdan qaraya vurmur, havayı maaş alır. Vəzifə gözləyirdi, o qurban olduğunda yetirdi onun üçün vəzifəni. Axı o əsl jurnalist deyilsə, necə redaktor mağını ola bilər? Belə. Mənim də məzuniyyətdən sonra ilk işim, bax, sənin işin olsun. Məni bağışlayın, redaktorun qarşısına getməliyəm. Gel bala, get, get, get. Gel işində ol, get, get. Ayman! İman! Nə də? Beşcə dəqiqə məni dinləyə bilərsən. Ay, sağ ol, sənin başıma dönərəm. Kəzbanın canıc, səndən elə incimişəm ki. Axı, biz dədə baba kirbəyim. Vallahi iman, kim nə deyirdisin? İndi arvad qohum, qardaşdan qabaq. Dərdli adama oxşuysan, Məmik. Nə olur? İndi, axşam ki, Kəzban deyir ki. Nə deyir? Canım üçün düz sözündü ya. De görüm, nə deyir? Sənin o rəhmətli qaynata. Alının qoca babası da, Məddin Qulu kişi. Hər gün mənim qaynatımın evi qabağındaymış. O. Valla, indi bu buğdadan mı deyim, ayman arpadan mı deyim? Məmik, o tümbətün qaynatalar yıxacaq da bizim evimizi. Hayır, qohum olanda nə olar? Qohumluqda biri vəzifəyə qalxar, biri qalxmaq istər, biri minister olar, biri də quru fəhlə. Qohum qohumun ətin yesə də, sümüyün atmaz ayman. Qohum gələk həmişə qohumuna arxalanar. Bax, tükəzin canı üçün düşsün. Məmiş, məni yuxarı çağlı. 3 dəqiqə vaxtım var. Qısa elə, görüm nə istəyirsən. Qısası budur da. Bir kör qız kimi atılıb qalmışam ortalıq. Niyə? Məmiş belə oğlandı, Nə olur? İndi ona vəzifə yaraşır. Tamadalıq yaraşır. Nə bilim, rəhbərliyə yaraşır. Məmiş, açıq danış. Nə istəyirsən sən? Açığı budur da, O otağı nə vaxt verirsən mənə? Pisik deyirsən ki. Pisik niyə olmalı ki? Valla, əgər çox yubanacaqsa, gedin bir importunu açar alın, gətirib asıb qapısını. Valla, sonra görərsən yuxarıdan bir nənəsi göçə gəldi, oturdu orada. Sonra nə eləyəcəksən, Axşam tükəzdən bir beşlik də qoparmışam, imam. Sən öl, başdan xarabsın sən. Məmiş, mən istəmirəm o otağı verim sənə. Burada səndən mənə yaxın olan var. Verdi. Məmiş, qoyma onları, Məmiş, qoyma. Kim qoyma? Kim? Yuxardakılar. Nə deyirlər ki, yuxardakılar? Bilirsən nə deyirlər? Nə deyirlər? Deyirlər, orta savadı da yoxdur. 40 yaşından sonra gedib qiyabı orta məktəb qutarır. Qiyabı orta məktəb qutaranlara bilirsən necə baxırlar? Onda imam. Yaz adam. Yaz. Ha? Yaz. Birinin nəvəsinə 5-in yaz. Birini tutmasa, qoy o biri tutsun. Qəşəm məsləhətdir, valla. Yazım gətirin bir əməlli redaktor. Yo, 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 Məmiş, mənli deyil. O bilirsən, üslubumdan tanıyarlar məni. Mənli deyil, bir başqa adam. Bəsləyin, mən ayıma. Kirvə. Ay, verərəm kirvəmə düzəldər. Tavara verdi, tavara verdi. Biz sağlayma, boşuna dönüm səni. Çox sağlayma. Allah səndən razı olsun. Allah səndən razı olsun. Sağ ol, ayıma. Sağ ol, ayıma. Çox sağ ol. Onlara belə lazım. Gərək doğuşana. Qaşlayasən, taziyə tut. Başqa çarəsi yox. Gəlmək olar. Buyurun, gəl. Salam. Salam. Əyləşin. Bizə gələndən səninlə əməlli başlı söhbət eləməmişik. Dünən şəxsi işinə bax. Budur.
Şahin, Qayalı Şahin, Ənvər oğlu. 1958-ci ildə anadan olmuşam Moskvada. Ne üçün Moskvada? Validenlərim o vaxt Moskvada oxuyublar. Maraqlıdır. Mən də o vaxt Moskvada oxumuşam. Anam universitetdə, Deyəm, deyəm. Ha, bir dur görüm. Ananın adı Mehriban deyil. Bəli, anamın adı Mehribandır. Orada yazmışam. Harada işlədiyini də qeyd eləmişəm. Bəs atanın harada işlədiyini niyə yazmamısan orada? Atam həlak olub. Kim deyir onu? Anam danışıb. 23 yaşında həlak olub. Göylərdə. 11 nəfəri paraşütlə yerə göndərib. Amma özünü xilas eləməyə vaxtı qalmayıb. Anan indi hardadır? Bakıdadır? Xeyr, Gəncədə. Bağışlayın, bayaq da siz qəribə soruşdunuz. Nəyi? Anamı hardan tanıyırsınız? Bəs bayaq demədim, mən Moskvada oxumuşam. Yəqin siz atamı da tanıyırsınız. Əlbəttə tanıyırım. Sizdə onun şəkili yoxdur. Deyirəm, bəlkə birlikdə çəkdirmişsiniz. Anamda yoxdur. Atamı elə görmək istəyirəm. Heç olmasa şəklini. Evə baxaram, bəlkə də var. Xahiş edirəm, mütləq baxın. Əyləşin. Dünən Sahat zavoduna gelmişdin. Kiminlə görüşə bildin? Fəhlələrlə, mühəndislərlə görüşdüm. Bəs direktoru görə bilmədin? Xeyr, qəbul eləmədi. Necə eləmədi? Qabaqcadan gəlişini bilmirdi? Bilirdi. Bilirdi? Bəli. Yaxşı. Təsiratın necədir? Özünüz oxuyarsınız, görərsiniz. Oldu. Sən get. Oldu. Sağ ol. Yaxşı. Alo, Ənvər, salam. Bura bax, nə vaxtdan bizim partiya qəzetimizi saymamağa başlamısan, bala? Yanına müxbir göndərirəm, onu qəbul eləmirsən. Bilirsən isə o kimdir? Bura bax, Mehribanı son vaxtlar asan görürsən. Moskvadakı Mehribanı deyirəm də. Bura bax, telefon söhbəti deyil, biz mütləq görüşməliyik. Yerində ol, mən gəlirəm. Sağ ol. Nə yazıb bu yoldaş bu? Şahini çağırın. Hə, Şahini çağırın görə. Hə. Bura gəl, yoldaş bulanmaq çalışırsınız. Tez elə gəl. Tez elə. Tez ol, bu kişi gözləyir səni. Eşidirəm. Tez ol. Əyləş. Belə yaxşı. Əyləş hə. Səbləşdirmə də kişini. Əyləş deyirəm sənə. Otur, hay sağ ol. Bak. Oxudum. Laf yaxşı. Sən heç bilirsən ki, ya, kimə sataşırsan? Kimə sataşırsan? Heç kimə sataşırsan. Tutar ki, kritikavat eləyibsən. Heç bilirsən o kimdir? O, saat zavodunun baş direktoru. İstehsal etdiyi saatlar da tökülüb qalıb mağazalar. Nə qalat olmuş? Onun şəhər dolusu adı sanı var, ay bala. Adı sanı var. Adlı sanlı adamı tənqid eləmək olmaz. Salahı bu tənqid. Bu nə danışır? Bu nə? Qulaq aç, mənə sən yığdın mənim bağda. Tutarım tənqid edirsən. O nədir? Bu nə formadır tapmışsan? Forma deyil, canım. Tutalım ki, janr olsun. Tutalım ki, janr olsun. İstəmirsən o, nə bilim, ondan filiton yazırsan, o da çıxmayıb, hə? Siz materiallar əlli başlı baxdınız. Xahiş edirəm, bir də oxuyun. Sən bilirsən ki, mən kiməm? Beni qulağımın iç! Beni qulağımın iç! Sən bilirsən ki, mən kiməm? Mən 40 ildi burada işləyirəm. Mən tüfəngi qoyub qələm götürmüşəm. Qələmi qoyub tüfəng götürmüşəm. Özüm də nədə o mələ? Nədə o mələ? Mazdokacan yox. Mazdokacan getmişəm. Bu dediklərinizin bu materiala heç bir də. Allah-u Ekber'a, ay bala, sen bilirsen Salahov kimdi? Bilirim de dedim de sağ sağlığının baş direktörü. Hayatım, bilirsen bilirsen ha, onun o nedir o bayrağı var? Ha? Bayrakların da o materyalı hiçbir dəxili. Ay bala. Orada tamam başka meseleler de aldım. Ay oğlum, onun neçə orden medalı var? O barədə de yazılıb. Allah-u Ekber, bir başa düşeyi. Başa düş o zavodu, o zavodu. O yaradı, o təşkil edir. Narahat olmayın, o haqda da yazın. Yo, yo, yo.
Ya bu ne hiç? O boyda kişiyi vurup yere. Hayatına bu ne için daktırdı kabullemez. Siz öz fikrinizi deyin. Ha? Ben. Ben öz fikrimi deyin. Ha ne ne? Deyin yoldaşım. Neyi? Öz fikrimizi. Bak. Da sen sus. Bu yazını götür. Büyük büyük. At zibil kutusuna bildin. Ben xahiş edirəm. Ha. Bir də oxuyun. Yazının altında mənim imzamda. Heç nədən çəkinməyin. Bir də oxuyun. Mütləq oxuyun. Oxuyun. Bir daha oxuyun. Bu nə danışır ha? Bu kimə belə arxayınlaşır? Çox yekə danışır. Deli qoymuş. Deyirlər ki, pedagoji institutu rektorunda o çıxardı işdən. Da, da, da. Da. Da, eşitirəm, redaksiyadır. Kimdir? Ha, sən ağa Sahiloviç? Bursat, sən ağa Sahiloviç. Bursat, baş üstə. Skarəy, şəkin, şəkin, skarəy. Sahil! Bursat, sən ağa Sahil. Qaçdılar, ha, çağırmağı qaçdılar. Bursat, bursat. Buyurun. Kim? Telefon. Şahin. Şahin cevap al. Ha sen ağa Sahil'e hoş işte sen için. Dayı. He. Oğlum. Salam dayı. Sağ ol. Hele işe teze başlayacağım dayı. Oldu. Vaxt tapan kimi gelirim dayı. Oldu dayı. Sağ ol. Sağ ol dayı. Oldu. Dayım. Gördün? Neye? Davanı. Ha, ona göre dingildiydi. Salahov kimi kohumu olan niye dingildi? Şehir Partiya Komitesinin birinci katibi. Aha sen de. Ha sen ağa Sahiloviç Sadıxov. Ha ha. Vay dedem, vay. Qulamov, deyəsən qazın yataq sənin, hə? Qulamov, qurbağa gövdə daş attılar. Qubatit. Bir şey su bu. Ay, pardon. Şahin bala, Şahin bala. Bir saat su da az kızı. Şahin bala, bir dakika bunu zəhmetçik. Geç eyleş sana Allah. Yok yok yo, geç ya. Şahin bala eyleş dedi. Söz diyeceğim sana. Eyleş başıma dönüm eyleş. Eyleş kadın alım eyleş. Şahin bala bilirsen ne diyeceğini. Ben senin bu güzel megaleni okudum. Çok güzel. Bir de okudum. Bir de okudum. Tekrar tekrar. Laf yoksa. Ama biraz çok sert diye. Mesela yumuşak yazmalısın. Mesela nasıl yeri neyi? Bilirsen Şahin bala. Sen yazmışsan ki saat zavodunda zengin saatler istihsal etmeyi olar. Öyle olar. Mümkün. Dili yaramaz ya oğlum. Bilirsen o zavoda ne tapşırırlarsa onu da istihsal edin. Hepsi teşebbüskarlık. Ben senedlere bakmışam. Neçə dəfə zavoda yeni model teklif edin. Müdüriyet her dəfə bir bahane getirip kabul eləmiyor. Ha düzdür. Da. Düzdür. Hala yumuşak yazıp yoldaş kulamı. Ben olsaydım atalarını yandırardım onları. Ya ama sen de gürüldüyorsan ay Mehmet. Bilirsen oğul bala. Bunlar hepsi problematik meselelerdi de. Problematik meseleler gazetede kaldırılmasın. Bəs harda değilsin. Ben xahiş edirəm materialı redaktora təqdim edirəm. Sen elə bilirsən, bunu redaktora verməklə bir şey dəyişəcək. Yoldaş qoy. Dəyişər, dəyişməz. Sizə nə? Siz təqdim edin. Onu qoy bir. Mən bilmirəm nə dəyişilməlidir, nə dəyişilməməlidir. Amma onu bilirəm ki redaktor da, qəzetin əməkdaşları da yeri gələndə hər hansı bir görkəmli adamı tənqid eləməkdən çəkinməməli. Tənqid insanın ən yaxın dostudur.